Bir-birindən böyük və biraz da vahiməli görkəmə sahib gəmilər sahildə yan-yana düzülüb. Gəmilərin yan aldığı bu liman onlar üçün sonuncudur. Çünki burada gəmilərin adları silinir və məhv edilir. Xəzər dənizinin Bibibet qəsəbəsindəki bax bu sahilindən keçən şəxslər dənizə doğru dönüb bir də baxırlar. Buna səbəb burada çoxlu sayda müxtəlif ölçülü istismar müddətini bitirmiş gəmilərin lövbər salmasıdır. El içində gəmi ölüxanası kimi tanınan bu ərazidə olan gəmilər bir zamanlar Xəzər dənizi eyni zamanda beynəlxalq sularda üzsələr də indi tarixə qovuşmaq, yəni doğranmaq üçün növbə gözləyirlər. Buradakı gəmilərin bir çoxu Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin balansındadır. Belə gəmilərin əksəri utilizasiya edilsə də, işlərində bəziləri yenidən əsaslı restorasiya edilir və başqa ad altında fəaliyyət göstərir. Hətta bu gəmilərdən restoran və muzey kimi də istifadə etmək mümkündür. 2013-cü ildən bu günə kimi 53 gəmi istismar müddəti başa vurularaq silinmiş hesab olunub. Qeyd etmək istərdik ki, onlardan 46-sı artıq doğranılaraq metalolom kimi təhvil verilib. 6 gəmi hazırki mərhələdə doğranılma mərhələsindədir və 1 gəmi doğranılmasını gözləyir. Ərazidəki gəmilərin əksəriyyəti Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinə aid olsa da, burada digər qurumlara aid çoxlu sayda kiçik ölçülü gəmiləri də görmək mümkündür. Verilən məlumata görə gəmi bura gətirildikdən sonra onun şəxsi heyəti və kapitanı olmur. Eyni zamanda bu gəmidə olan bütün lazımi detallar, yəni istifadəyə yararlı detallar çıxarılaraq digər gəmilərdə istifadə edilir. Gəmilərin utilizasiyası ilə yanaşı donanmanın yenilənməsi prosesi də sürətlə davam etdirilir. Ki, son 5 ildə donanmamıza 20 tip müxtəlif təyinatlı gəmilər daxil edilib. Donanmamızın yenilənmə proqramına uyğun olaraq yaxın 10 ildə daha 70 müxtəlif təyinatlı gəmi donanmamıza daxil ediləcək. Bu gəmilər həm Bakı gəmi qayırma zavodunda sifariş ediləcək, eyni zamanda digər şirkətlərdən alınan gəmilər nəzərdə tutulub. Qeyd edək ki, doğranan gəmilərin adları daha sonra başqa gəmilərə verilir.